Deməli. Aha. Azıq mağarasından şəkilləmiş tapıntıya aid deyil. Aha. Səhv yazmısan onu Tərxan? Düzü. Aha, əhəlləşdirmiş bunu. Hə, elə bildim bayaq 2 düşdü. Aha. Bəli, o da düzdür. Ayinlər, ilk ayin deyəndə. Amma axirət dünyası ilə ha bax əmələ gəldi. Hansı paleolit idi? Orta. Bəli, orta paleolit düzdür. Aha. O suala baxım Tərxanın başlığına. Nə deyir? Deyir, bacarıqlı insanın xüsusiyyətinə aid deyil. Aha. 4-lə 5. Sərbəst danışırdı. Aha, aha, çaxmaq daş, bəli. Sonra o da icmaət deyil. İnsanlar qan qohum, bəli. Bu hansına aid idi? Qəbilə. Bəli, qəbilə. Aha, düzdür. Sonra Görsünüz. görürəm Tərxana paylaş. Aha. Mənimsəmək istəyirəm. Bəli, yığıcılıq, ovçuluq. Aha, düzdür. Sonra uyğunluq pozulub. İbtidai insan səsinin ilk yaranmış ibtidai işarətlərinin hazırlamaq. Xeyr, bəli. Onda pozulub. Aha. Orta paleolitə aid deyil, qəbul icması. Düzdür. Sonra alt paleolit dövrü üçün xarakterlidir. İlk insan birliyinin yaranması. Düzdür. Aha. Qarabağ ən qədim məskənlər. 1-dən 4 baxaq, 1-dən 4-ə. Azıqla Tağlar. Aha, düzdür. Azıq adamına aiddir. 1, 3, 4. Aha, 354 100. İlkin, deyən baxaq. İlkin dini ayinlər, 4 heyvanlara inam. Aha, o ayə kəlləsi üzərində onu da onu sübut edir. Bəli. Aha, lap yaxşı. Düz deyirəm hamısı. Allah. Deməli, yaxşı oxuyanda yaxşı yadda qalır Tərxan. Yaxşıdır. Evet. Aha, baxaq. Düzdür. Sonra ikinciyə baxırıq. Aha, düzdür. Bacarıqlı insan. Düzdür. Hə, hamısı düz Samir, yaxşıdır. O bir testə də baxağım.